Deyli Müslümunu deyiz 126. Bugünün cümləsi. We live in an increasingly complicated world. Home. We biz deməkdir, live yaşamaq deməkdir. In içərisində increasingly artan dərəcədə, artan formada complicated, increasingly complicated. Complicated mürəkkəb deməkdir, qarışıq deməkdir. Increasingly complicated, yəni artan dərəcədə qarışıq. Artan qarışıqlıqda, belə deyək. World, dünya. İndi mən bu cümlənin ümumi tərcüməsini verməliyəm də. Nətər olur, nətər eləyə biz onu. Bu dəqiqə elə bir dünyada yaşayırıq ki, it yəsini tanımır. Nəysə, bu cümlənin adam kimi tərcüməsi isə belə olacaq. Biz hər növbəti gün daha qarışıq olan bir dünyada yaşayırıq. İndi mən bu cümləni şövə səsləndirəcəm. Sən də mənim səsimdən dinləyə-dinləyə bir 3 dəfə qəşəng gözümlə videonun adından bu cümləni izlə. We live in an increasingly complicated world. We live in an increasingly complicated world. We live in an increasingly complicated world. Yəni, mikrofonu biraz tənzimləyək. Hoppa. Bam, bam, bam. Hə, indi daha yaxşıdır. İndi gözlənirəm. Bu cümləni bacardığım qədər... Necə deyim sənə? Necə hisslər deyim onu? Dərin hisslərlə, möhkəm hisslərlə, güclü hisslərlə ən sevdiyin insan dediyini xəyal et. Yumruq gözlərimizi ən sevdiyin insan qarşındadır. We live in an increasingly complicated world, deyir ona. We live in an increasingly complicated world. Super! İndi dilin dodaqlarının arasında dişlə. Bu cümləni bacardığın qədər yüksək sürətlə düz 10 dəfə mənim aksentimi kopyalamağa çalışaraq təkrar et. We live in an increasingly complicated world. We live in an increasingly complicated world. We live in an increasingly complicated world. 10 dəfə deyim. Hə, bu 10 dəfə deyəndən sonra da indi mən videonu çox uzatmadan bu işi sənə bıraxaraq bitirəcəm. Son olaraq sənə deyim ki, bu günə daxil olmaqla 3 gün boyunca hər axşam yatmazdan öncə 20-30 dəfə bu cümlücərinin qəşəng praktik elə ki, qəşəng dilində avtomatlaşsın, dillə və beynində avtomatlaşsın. Yaxşı. Sabah növbəti videoda Deyli Süleymanovda görüşəcəyik. Sənin qulaqlarında, mənim səsimdə və bizim ürəklərimizdə. Diqqət eləyəcəksən, keçən xeyirə. Mənim səni çox istəyir.